Hazaretten Armağan oldu milyon takılacak. 1 milyar 500'ler Armağan oldu. Nihat Uzlağ'dan, Bütün Uzlağ'dan, Şerefler, Hacı Hüseyin Uzlağ'ı için.
Çürəkən şərəfinə, Bafaq Bərbərin şərəfinə, Həmzə Əsəb sizin üçün. Fəysəl cədətdən ərbağın oldu. Bafaq Bərbərin şərəfinə, o sabah şərəfinə Həmzə Həsən Tuzlu üçün. Aynı zamanda 500 nəmdə də qasabdan ərbağın oldu Həmzə Həsən Tuzlu üçün. 1000 inər Əhsən Alavəlindən ərbağın oldu. Bafaq şərəfinə Həmzə Həsən Tuzlu üçün. 1000 inər Fəysəl cədətdən ərbağın oldu Həmzə Həsən Tuzlu üçün. Uca Seyfədindən 1000 dinar ərbağan oldu Həmzə Həsən Tuzlu üçün. Gözüm mafaq kürəkən olur, gəlin bu toya baxın. Ay, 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 düşünürəm bu gün dəmən. Thank you.